Müəllimlər, mən Namazov Akademiyasının müəllimi Əskərova Arzu. Bu gün sizə MHM yeniləşir A dəyirli çoxluq cəsrələr mövzusundan test onu izah edəcəyəm. Bu tip videolarımızın davam etməsini istəyirsinizsə, kanalımıza abunə olmağı, şərh yazmağı unutmayın. Qeyd etdim ki, MHM bütün testlərin sıfırdan izahı məsələ bizim kanalda paylaşılacaq. Anında xəbərdar olmaq istəyirsinizsə, əlbəttə ki, abonosanız görəcəksiniz. İndi isə başlayaq, deməli birinci sualdan. Deməli 0,ab/ = 0,b/ = 0,c/ = 3,31 olarsa a+b+c cəmlini tapın. Baxın müəllimlər, bu dövri onluq kəsirdir. Dövri onluq kəsirdə bilirik ki, mötəzənin içində neçə belədəkdə rəqəm varsa o qədər 9 yazırıq. Yaranır nə? 99-da ab. Bax ab üstün xətt qoyubdur. Bu ab-nin açəsi olsaq, nə deməkdir o? 10 dənə a + 1 dənə b. Ala yazıram 10 dənə a üstəgəlsin bir dənə b bu birincinin açılışı ikinciyin açılışını yazasa olsam yenə məxrəcdə 99 yazacam çünki 2 dənə rəqəm var b-cinin açısı olsam b-cinin də açılışı olacaq nə 10 dənə b üstəgəlsin bir dənə c yazıram 10 dənə b üstəgəlsin bir dənə c o da üstəgələk c-anın açılışını yazsam yenə də 2 dənə rəqəm olduğuna görə 99 da 10 dənə c üstəgəlsin bir dənə a bərabərdir, bərabər qoyaq. 3/3d1, yəni 3də 10 yazaq. Aha, bura qədər hər şey alındı. İndi gəlin belə edək. Məxrəcləri bərabər olan kəsrləri toplayanda məxrəc qalır, sürətləri topluyuram. Nə yaranır? 11 dənə a, 11 dənə b və 11 dənə c. 11-i txarsam yaranacaq a + b + c = 3də 10. 3də 10-u da məlum məxrəci istəyirəm 99-a gətirəm. 33-ə vururam. Deməli, yaranar 99, 33-ə vururam, yaranar 330. Baxın, bunlar ixtisar getdi. a/b üstəcəsin üstə c bizə nə verdi? 330-u 11-ə böləndə ə, cavab elədi 30. Deməli, cavabımız oldu 10-cu, 1-incisi B variantı. Keçək indi ikinci sualımıza. Deyir, a-nın neçə tam qiymətində kəsrin sonlu onluq kəsr olar? Sonlu onluq kəsr olar nə deməkdir? Deməli, biz nə etməliyik? Ə sonlu onluq kəsr nədir? Məxrəcində ancaq e, belədək də 2-lər e, e, və 5-lər yaratmaq idi məqsədimiz. Amma bizə deyir necə tam qiymətində kəsri sonlu onluq kəsr olar. Gəl onda belə bir şey eləyək. Məxrəci bəlkə vuruqlara ayıraq. Vuruqlara ayıraq görək nə alınır. 375, yəni ilk ağlımıza gələn e, düzü budur. Yəni başqa bir şey hələ ca olmadı gəlmir. 1 2 125 125-i də 5-ə bölsək 25, 25-i 5-ə bölsək yazaq bura 5. Burada da 5, burada da 5. Əla. Deməli məxrəcin sadə vuruqları nədir? Ə, 5 vur, * 5 * 3-dür. Əla. Deməli mənə sonunun 0 kəsr olması üçün ancaq 2-lər və 5-lər lazım idi, lakin bu 3 mənə mane olur. Deməli mən onda bu A-nın yerində belə deyək də ki, ki, bu sürətlə elə bir ədəd olmalıdı ki, 3-ə bölünsün, bu 3 buradan məhv olsun, getsin. Çünki mənə məxrəcdə sonunun 0 kəsr olması üçün 2-lər və 5-lər lazım idi, lakin bu 3 mənə mane olur. Deməli 2A 7 ədadı 3-ə bölünür. Bizə bilirik ki, 3-ə bölünmənin qaydası nədir? Rəqəmlərin cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. Deyir A-nın neçə tam qiymətində? Deməli A-nın yerində 0 ola bilər, çünki ədədin altda 2+7=9-um var. Sonra 3 ola bilər. 9-un üstü 3 gələndə 12 eləyir. 12 də 3-ə bölünür. Sonra 6 ola bilər. 9-un üstü 6 gələndə 15 eləyir və 15 də 3-ə bölünür. Ə, sonra nə ola bilər? A-nın ye yerində 9 ola bilər. Bəli, 9-un üstə 9, 9 gəlsəm 18, 18 də 3-ə bölünür. Deməli, A-nın yerində 9 oldu. Başqa nə ola bilər? Başqa heç nə. Deməli, 4 dənə qiymət. Baxın, 4 dənə qiymət aldım və cavab oldu A variantı. Sonra baxırıq 3-cü suala. 3-cü sualı, sualı biraz həll edib sadələşdirmək lazımdır. Deməli, 1 - 1/2 nə verir bizə? 1/2. 1/1 də 1 verir bizə 2/3. 2/1-i də 2/3-ə bölsəm, deməli yaranır 3-də 2-yə vururam sanki. Bu getdi, bura oldu 1/3. Bura yazıram, qəşəngcə bir dənə 1/3. -də Aha. Sonra 1 - 1/3 nə verir bizə? 2/3. 2/3-ü də, -də bölsəm 1/3 isə, isə eləyir 3/4. Sanki vururam 4-də 3-ə. Bunlar da ixtisar gedir, yerdə qalır deməli 2-də 1. Yaxşı, bunu da yazdıq. Sonra 1/4-də bir bizə nə verir? 4/3. 1/4-də bir nə verir? 4/5. Deməli vururam sanki 5də 4-ü. Bunlar da getdi. Yerdə nə qaldı? Deməli 5də 3. Hə də düz yazdım. 4/3. Bəli, sürətli o va idi 4/3. Məxrəcdə yarandı 4/5. A bunlar da ixtisar elədim. Yarandı deməli 5də 3. Aha, indi nöqtə nöqtə qoyub, sonra gedək bu birini hesablayaq. 1-dən Biri, 8-də 1 çıxsam 8-də 7. 8-də 7-ni də bölsəm 1 tam 8-də 1 toplayanda 8-də 9 eləyir. 9-da 8-ə, bu da getdi. Qalır nə? 9-dan 7. Aha, onu da gəldik. Görək hələ burda nə edəcək. Yəni heç ağlıma gələn hələ çə bunları belə yazmaq idi sonra 1-9 da 1 nə qədər eləyir? 9 da 8 eləyir. 9u 8i də bölsəm 1.9 da 1 eləyir 9 da 10. Yəni vursam 10 da 9-a. Ala. Bunlar da getdi. Deməli mən görürəm burada da 10 da 8. İndi burdan məntiqi tapmaq lazımdır ki, nə baş verir. Nə baş verdiyini görmək lazımdır. Deməli, mən burada biraz bunu davam elətdirdim, amma məncə biraz hələ də elverişli yol deyil, amma yenə yazıram. Deməli, 1/3 * 1/5 * 3 * deməli məntiq belədir. 6 da 4, sonra gəlir 7 da 5, sonra gəlir 8 da 6. Sonra gəlir 9.7, sonra isə 10.8. Am əslində bəlkə də bunu ə, belə də yazmaq olardı. 1 - 4/1-i xırdalaya bilərdik. 1 - 1/2 * 1 + 1/2 elə yaza bilərdik. Məncə onlar da elə bir şey yazsaydıq. Nəsəib yox, belə yazdım. Sizin maraqlı olsunuz olsa şərhlərə yazarsınız yenə. Baxın, bunlar getdi ixtisara, bu getdi. Sonra bu ilə bu getdi. Burda bu getdi, burda bunlar getdi. Yerdə nə qaldı? Yerdə qaldı bu ilə da bu getsin, sürətə qalsın iki. Deməli nəticədə nə qaldı? 90 da 2, o da 45-də 1 deməkdir. Yəni A variantı. Amma başqa bir yol belə gəlir. Bunu yuxarıda müxtəsar vurmanı yaratmaq olar. Mən elə düşünürəm ki, yaratmaq olar orada onun əsəbi. Elə bir şey eləməy olardı, amma hələ ki mən bunu gördüm. Yəni maraqlı sualdır, siz düşünsəniz yaza bilərsiniz şərhlərə. Ə, sonra baxırıq deməli 4-cü sualımıza a/b adi kəsrini tam ixtisar etdikdən sonra 5/3 sağda kəsri alınır. a/b cəm aşağıdakılardan hansına bərabər ola bilər? Baxın müəllimlər, ayə mən deyirəm 3k, belə deyirəm 5k. Bunlar toplananda nə qədər eləyir? 8k. Deməli biz aşağıdakı variantlardan elə birini seçməliyik ki, 8-ə bölünən bir ədəd olsun. O da D variantıdır. Məndəklə baxsaz Elə özünüz də görə bilərsiniz ki, məsələn, belə də deyək də məxrəcdə olsa, deməli nəcə olsun? 189 yox, başqa bir baxaq. Məsələn, bir ədəd düşünəy orada. Məsələn, məxrəcə 15 versəm bura da 9 versəm, hə 15də 9 ixtisar eləyəndə eləyər, də elyar 5də 3 bəli almır. Deməli ən yaxşı yol elə 8k, yəni baxırıq 8in hansı ədədə 8ə bölünmür olar. Sonra 5-ci suala baxaq deyək ki x + 3 bölünsün 200 ədədi hər hansı natural ədəd olarsa x-ın onluq işarəsini tapın. Bu tip suallar aslında dəvənat lisesinə hazırlıq kitabında var. Onluq işarəsinin sahibi siz nədir? Vəsa 3/112. Və gördükdən sonra neçə rəqəm varsa onluq işarəsini say odur. X sonsuzla natural ədəddir. 200/3-ü gəlin onluq kəsrə çevirək. Əlbəttə ki 5-ə vursam el yar 1000-də 15. Deməli oldu 0.015. Onda işarəsinin sayıdadır, vergüldən sonracıdır. Onda da cavabımız olacaq D variantı. Yəni vergüldən e, sonra nə görürük? 0.15 görürük. Sonra baxırıq neçinci sualımıza? Deməli 6-cı sualımıza. A, burada mən səhv elədim. Burada mən səhv elədim. Deynə də. Çünki burada deyir ki, ifadənin özü natural olarsa, x, x özü natural olarsa demir. Üzrə xin. Baxın, x özü natural olarsa desə idi, mən deyən idi. Amma deyir ki, bunun özü naturaldsa, hə, mən bunu tapsam, deməli 200/3-ü <laughs> çevirəm onluq kəsrə. Elə indi nə qədər? 1000-də deməli 15. Yaxşı, bunu tapdıq 1000-də 15. Natural olarsa Onda deyir ki, x-in onluq şəraitini tapın. Demə bu natural olması üçün bu hansısa bir tam ədəd, ö, bir, belə də deyə x x neçə tamsa bir ədəddir. Üzərinə də 0,1015 gələndə naturala çevrilir. Onda beləlikdə gəlin 1 tamdan çıxağın 0,1015-ə -ta, görə sualı diqqətlə oxuyaq. O da eləyər nə qədər 0,985. Deməli x tam məsəl üçün məsələ üçün deyirəm 3,985-dir. Bu biri də 0 tam 1000-də 15-də həqiqətən də toplayanda natural olur. Deməli onda belə çıxır birinciyin onluq işarəsi nədir? 985. Çünki bizdən x-ın onluq işarəsini soruşur, o da A variantı. Amma desək ki, x özü hansısa bir natural ədəddir, məsələn tutaq ki, ürəyiniz istəyən bir natural verin, 3 versəydiz, bu onluq işarəsi məsələn 0.0015 olardı. Lakin elə demir axı, suala görə diqqətlə baxardıq. Ona görə də A variantı olur. Sonra baxırıq 6-cı suala ifadəsindir ə qiymətini tapın. Gəlin bu ifadənin qiymətini tapaq, amma elə yolla tapaq ki, bizim üçün ə, biraz rahat olsun və biz bunu rahatlıqla eləyə bilək. Mən ə, şəxsən bu tiplərdə ney yaram, yerinə rəqəm qoyub hesablayıram məntiqlə. Amma görək nə dərəcədə düzgündür. Gəlin hmm. rəqəm qoyaq. Məsələn mən 1 qoyaram, bir daha rahatdır. Əslində bunu atsa da bilər siz, nəbirin 90 ə, belə də heydə 0.1 0.1 0.1-də mərtəbəsində 0, 0.01-ə ay yazırsınız. Uzun uzadı olar. Məəlgər ki, ən yaxşısı elə rəqəm qoyub hesablamaq daha yaxşıdır. Gəl aya bir deyək. Bir bir, gəlisin, Deməli, 1 deyək. 1.1 / 0.1 = 0.1. Deməli, 0.01 / 0.1 = 0.001. Aha. Bu oldu sürətlə. Məxrəcdə də yaranır 0.111 - 0.0 deməli 1/1 - 0,001. Ala. Belə bu misalı hesablasaq, görəcəksiniz ki, cavab alındı 11,1%. 11. Yəni altıda olacaqımız B variantı. Həqiqətən, lap sizə siz bu A2 verin. Yenə də gəl birinci cavaba çıxacaqsınız. 7-ci suala baxırıq. Deyir A, B, C natural ədədlər üçün A + B = və böləcək 80.0 tam dövrdə 2 bərabərdir 11.49 bərabərliyi doğrudur. Olarsa a + b + c cəmlini tapın deyir. Gəlin görək burada nə ilə yeyəm. Mən birinci nə ilə yeyirəm burada. Bu 49 11.49-u çevirərəm. Deməli, qarışıq ədəddə. Neçə dəfə edir? 4 tam 11-də deməli 5. 4 tam 11-də 5. Yaxşı. Bura qədər ala. O bunu çevirsək saxt dövrünlüklü kəsrdir. 0.2-ni çevirsəm o elə 9/2. Yaxşı. 9/2 eləyirsə, mən C-yə elə bir ədəd verməliyəm ki, C özü də natural ədəddir. Plus da B-ni də həmişəyə böləndə mən belə deyək də bir normal ədəd ala bilərəm. Yəni A, B, C də natural olsun. Yəni düşünə görək nə versək düzgün olar. Yəni necə bir ədəd verək? gəlin düşünək. A-ya B-yə 5 versəm, A-ya 4 versəm, buranın da 11 olması üçün gərəkcə nəsə bir ədəd verək. Yox, C isə naturaldır. Diqqətli olaq, düşünək biraz. Aha, indi burdan məlim ki, seçmə ilə getmək daha yaxşı olardı. Yaxşı, gəlin gedək də. Deməli A üstə gəlsin, deməli B bölünsün. Z üstə gəlsin 9a2 yazmışdıq bərabərdir deməli 4 tam 11də 5-ə. Mən düşünürəm ki, burada belə bir şey də eləmək olar. Mən əslində yazaq da gəlin. A üstə gəlsin, deməli B bölünsün 9də bunu hesablasaq 9Z üstə gəlsin 2 deməkdir. Bərabərdir 4 tam 11də 5. Deməli burada müəllimlər əslində biz nə edə bilərik? Qiymətlər verə bilərik. Elə bu sonsuz axırımız gəlib ora çıxacaq. A-ya 2 versək, A-ya 2 versək. B-yə 3 versək, C də 1 versək həmişə şey gələb alınacaq. Baxın elə burada da. E, aparıb yerinə qoyub hesablasaq, baxın. Deməli C-yə 1 versəm 9 x 1 eləyər 9. Eləyirmi 9 da 11 və 3 versəm 3 bölünsün 9də 11, a-ya da verirəm 2. Deməli belə bir misal yaranır. 2 üstə gəlsin, 3-ü bölsək 9də 11-ə, yəni vursam 11də 9-a, nə qədər eləyir? 11də 27. -di. 2 üstə gəlsin 11də 27. Bu da nə deməkdir? 2 üstə gəlsin 2 tam 11də 5. Onda hesablayanda nə eləyir? 4 tam 11də 5. Deməli mən aldım. Baxın, həmin qiyməti aldım. Onda belə çıxır ki, a-ya 2 verdik. Ə, deməli B-yə 3 verdik, C-yə də 1 verdik. Bunları da toplayanda 6 eləyir. Yəni bir sözlə məntiqimizi işlədirik. Qeyri-adi bir həll yolu yox idi. Deyin aşağıdakı ədədlərdən ə, hansı ən kiçikdir? Hansı ən kiçikdir? Əlbəttə ki, bunları qəşəng-qəşə hesablamaq lazımdır. 1 bölünsün, baxın 0.494 deməkdir. 1 bölünsə 9.4-ə eləyər 4/9. Birincimizin cavabı oldu 4/9. Digəri 0.4 bölünsün 5. 10.4-ü gəlin böləy 5-ə. Sanki 4-ü 50-yə bölürsüz də. O nə deyirmi? 0.8. Bu birində 9.4-ü bölsəniz 5-ə, yəni vursaz 1/5-ə, nə qədər eləyir? 45-də 4. 45-də 4. Sonra, sonra, sonra. Deməli, bu biri də eləyir yenə 9-da 4dir. Hansı ən kiçikdir? O biri də 0, e, deməli dövrdə 4. Bu nə deməkdir? 9.4 / 10.5, yəni vurulsun 5də 10 deməkdir. Bunu da həll eləyəsə olsaq, eliyəcək 45də 40. İndi gəlin baxaq. Baxın diqqətlə. Deməli, burada nəçə elədi? 45də 40. Digərləri 0,108, digəri 45də 4, digəri 9də 4 və bunların içində biz ən kiçiyini, deməli nə eləməliyik? Tapmalıyıq. Burda da olacaq ən kiçiyimiz. Yenə də bunları ortaq məxrəcə gətirib həll eləsək ən kiçiyimiz olacaq B variantı 0.8%. Yenə də bunların hər birini ortaq məxəcə ilə 45-ə gətirsək, sadəcə burada yüzdədir. Məsələn 4500-ə gətirsəyik ortaq məxrəcə, yenə yəni, cavabı tapa bilərik. Bonsu da hamsından böyükdür, çünki 2 tam nə qədərsə, bonsu da böyükdür. Əsas bu 4 dənənin arasında müqayisə aparırsınız, görəcəksiniz ki, bunların içində ən kiçiyi elə olacaq, deməli 0.8. Sonra gedirik elə mə 9-cu sualımıza. 9-cu sual da maraqlıdır. Birinci gəlin sürəti eləyək, sonra məxrəci edərik. Deməli 42-də 1, 42-də 1-i mən necə yaza bilərəm? Yazıram 6 x 7 də 1/6-nı yazıram 7*8/1 72-ni yazıram 8*9/1 90-ı da yazıram 9*10/1 Baxın bu tipləri həll eləyəndə birinci gördüyümüz nədir 1/6. 1/6-dan çıxırsınız sonuncu gördüyünüz 1/10-u. Bölürsünüz fərqə. Fərq nədir? Baxın 6 ilə 7-nin arasındakı fərq nədir? 1-dir. Bölürəm 1-ə. Onsuz da Anası yox idi, sadəcə qayda olaraq dedim. 6/1-dən 0.1-i çıxırsaz, ortaq məxrəcə gətirək 30 otuz olsun. 30da 5 - 30da deməli 3, o deməli 30da 2. Sürətlə aldıq 30da 2, yəni 1/15. Bu olsun sürətimiz. Sonra keçək indi məxrəci həll etməyə. Məxrəcə baxaq. 72-nin nə yazaram mən? 72-nin yazaram 8*9da. 1 üstə gəlinsin 90-ı yazaram 9 vurulsun 10 kimi 110-u yazaram 10 vurulsun 11 kimi 132-ni də yazaram 11 vurulsun 12 kimi. Alaq. Birincinə görürsüz 1/8. Sonuncunu nə görürsüz? 1/12. 1/8-dən 1/12-ni çıxın, bölm fərqi. Baxın fərqimiz 1-dir. Hamsını da 1 eləyir. Deməli bölürəm 1-ə. 8 ilə də 12-nin əçobu neçə edir? 24. 24-də 3 - 24-də 2. O da eləyirmi? 24-də deməli 1. 24-də 1. Məxrəcdə də aldıq nə? 24-də 1. İndi bizdən nə istəyir? Bunları bir-birinə bölmək. Deməli biz nə edirik? 15-də 1-i bölürük 24-də 1-ə. Yəni 15-də 1-i vururuq 1-də 24-ə. Demə biz nə edəcəyik? 3-ə ixtisar aparsaq, məxrəcdə qalır 5. 3-ə ixtisar aparsaq, məxrəcdə qalır 8. 8-i bölsək 5-ə, cavab eləyər 1.6, yəni D variantı. Sonra baxırıq neçinci suala? 10-cu sualımıza. 10-cu sualımız belədir. ABCD ifadəsini deyil, sadələşdirin. Gəlin görək burdan eləmək olar. Özümüzdən ədət versək, alınar mı bu? alınarmı? Məncə yox, alınmaz. Özümüzə hədd etsək, burada işə yaramaz. Gəlin aşağıının ən yaxşısı, ən yaxşısı açırıq bunu. A B C D-ni açsaq, baxın, ə, əslində açmadan da eləmək olar. Sadəcə gəlin diqqətlə baxsaq, baxın, 100 dənə B-dir, 10 də bir dənə D-dir. Baxın, bunlar zətn gedəcək. Çünki bunu açsaq, 100 dənə B yaranır, bir dənə də. Elə bu ilə bunlar getdi. Yerdə nə qaldı? Yerdə qaldı 1000 dənə A və 10 dənə C. Bax bu C-lə də bu gedəcək. 1000 dənə A-dan da 1 dənə A çıxsaz eləyəcək 999 dənə A. Fikirləndinizmi? Yəla istəsənsiz məsəl üçün e, baxın belə də aça bilərsiniz. Sadəcə zamanınız gedəcək. Məsələn ABCD-ni açası olsaq 1000 dənə A += 100 dənə B += ə 10 dənə C üstə gəlsə 1 dənədir. O birlərin hamısını aça-aça gedib onsuz da eyni nəticəyə gələcəksiniz. Sadəcə qısa konkret olsun deyə mən məsələn belə yol əlavə etdim. Deməli bu B getdi, bu D getdi, təklikdə dururdu, bu onluqda dururdu. Bu da getdi çünki çıxmadı. 1000 dənə A-dan da 1 dənə A-nı çıxsaq 999 dənə A alacaqsınız. Sonra baxaq məxrəcə. Baxın bu B ilə bu gedəcək onluğun yerində durur, təklikin yerində durur. Bu da getdi. Yerdə qaldı 100 dənə A. Ə deməli 100-dən a-nın düstə 11-dən a gələndə nə qədər edir? 111 dənə a. Baxın, alar getdi. 919-u da 111-ə böləndə cavab 9 eləyir. Fikir şey verdinizmi? Qısa konkret həll edə bildik. Yəni təkric onluğun məsəlincə diqqətlə baxıb görəndə bunu eltmək olur. Əslində bu tofulda da var. Ə, sonra baxırıq 11-ci sualımıza. 11-ci sualımız belədir. İfadəsinin dəyər qiymətini tapın. Ə, gəlin necə tapaq bunları? Görək necə tapaq bəcə özümüzdən qiymət mi qoyaq? Məndə qoyaq. Gəlin bir qoyaq çörəknə alırıq. A-ya 1 verəcəm, B-yə də 2 verəcəm. Gəlin bir risk eləyək çörəknə alırıq. 1 tam 0.2 üstə gəlsin. B-yə 2 vermişəm axı. 2 tam 0.1. Bu olsun sürətdə. Elə də nə qədər 3 tam 0.3. Görək bu versiyamızı həmişə ödəyirmi? Sonra keçək məxrəcə. 0 tam a, a ay nə demişəm 1. N29/1 çünki e, saxt dövrünlüklü kəsirdir axı. Üstə gəlsin 9/2 toplananda nə qədər eləyir 9/3. Deməli 3 tam 100də 3 bölünsün nə yarandı 9/3. Bunu da ixtisar eləsək 1/3. 3 tam 100də 3, yəni düzgün onluq əmələ çevirsək 100də 303 bölünsün 3-də e, 1 deməkdir. 3də 1-i 3də 1-ə də böləndə sanki vururuq 3-ə də, düzdürmü? Bunu da vursaq 909/100, o da indi cavabımız 9 tam 0.9. Görürsünüzmü? Tamamilə ödədi. Yəni bu tiplərdə, yəni özümüzü yoxmadan, özümüzdən ə, belə deyək də A-ya, B-yə rəqəmlər verib, həll edə bilərik. Ə, sonra baxım görüm 11də y. Bəli, düz aldıq. Salam, baxaq 12-ci suala. AB/BA 99 olarsa, ABBA ifadəsinin qiymətini tapın deyir. AB/BA 99 olarsa, gəlin e, belə edək də. Görək burda nə edə bilərik. Seçmə ilə gedək mə. Seçmə ilə uzun olar. Gəlin belə edək. A da atam 9-da B, stəğəlsin B tam e, 9-da A. Bunları da toplasaq, tamla tamı toplasaq, A/B işte tamda 9-da a/b alırıq. Yəni görək bu bir uzunuzadı getdim görüm nə alacam. Bizə verilib ki a/b = b/a = 99. Gəlin bunu açıq. Açasaq 10 dənə a burdandır, bir dənə 11 dənə a və 11 dənə b = də 99 alarıq. Ala. Hər tərəfə 11-ə bölsək a/b = olacaq 9. Ala. Həll elədik ki bunu, nə qəşəngilmiş bu. Deməli, bu oldu 9, burada da 9 versək, deməli 9 9 9a 9 nə deməkdir? Elə 9 tam 9u 9 elə 10 tam deməkdir, da A variantı. Deməli cavabı aldıq. 12 də oldu cavabımız. A variantı. Sonra gəlin baxaq 13-də. 13-a. 13-a baxaq. Deməli 13-də nə edəcəm mən? Mən biraz kafa işlədəcəm burada. Görün nə edəcəm. 6-da 1-i gəlin parçalayaq. 2 vur 3 kimi yazsam, işməyəramaz. Bəlkə belə yazım. 1 vur 2 vur 3 kimi yazım. 24-ü yazım. Deməli 3 vur 2 vur 3 vur 4. Baxın, işməyəcək indi burada. Qabim, bu, gəl bunu biraz səliqəli yazım. Səliqə. Aha. Deməli nə yazaram burada? Aha. Altdə 1 yazıram. 1 x 2 x 3. Sonra 24-ü yazıram. 2 x 3 x 4. Sonra 60-ı yazıram. 3 * 4 * 5 70 o birləri bilmirəm. 720-ni də yazıram. 8 * 9 * 10. Əla. İndi baxın. Baxın 3 tərəli olanda yadda saxlayın. Bax başda duran nədir? Bax onu qəşə şey kururuqluğuyum. Və bunu da burdan. Düzdürmü? Cavab elə nə? 2-dən 1, birinci dən çıxırıq, sonuncu da sonuncu. 91 fərq Və Sergio bayaqdan deyəcəksiniz, "Charles Məmmə, bəs bayaq fərq belə deyirdin, amma 3 dənəliyə baxın. 3 dənəliydə fərqi tapmaq istəyirsinizsə, birinci ilə axırıncıya baxın. Bax, bax, bax buralara baxın. Görürsünüzmü? Fərq 2-dir. 3-dən 1 çıxanda 2 eləyir, 4-dən 2 çıxanda 2 eləyir, 5-dən 3 çıxanda 2. Deməli fərq 2-dir. Yəni bizim bu tiplərdə qaydamız nədir? Birinci - sonuncu ə, bölünsün fərq. Bunu yaddağınızda saxlasaz, bütün bu, saxlasa, bu tip misalları həmişə eləyə biləcəksiniz. Gəl bunu da həll eləyək. E, deməli 90-ı qatırsam neçə eləyəcək? 90-da 45 çıxsam biri 90-da 44 vurulsun 1/2. O da nə qədər eləyir? E, 90-da e, deməli 22. Bunu da yenə ixtisar aparsaq 11 burada da 45. 45-də 11. Cavab oldu C variantı. Sonra baxıram 14-cu suala. 14-cu sualda mən nə edə bilərəm? Gəlin biraz fikirləşək görək 14-də nə edə bilərik? Bəşə ikini çıxardım. İkini çıxarsam nə alacam? Biraz fikirləşəy. 2-ni çıxartsaq nə işimizə yarayacaq? Məncə 2-ni çıxartsaq elə də işimizə yaramaz. Bəlkə də yarayır, amma bir də yəni başqa bir yol fikirləşdim. Deməli 2 tamdan çıxsam 1/2-ni, deməli elə yar cavabımız 2/3. İndi baxın bir-iki addım gedib cavabı tapacəm. 2 tamdan 3/2-ni çıxsam eləyəcək deməli 3/6 3/4. Aha, baxın indi məntiqsiz də görəcəksiniz. Vurulsun 2 tamın 4/3-ü çıxsaq, eliyəcək 4/5. Baxın, bir çək etap getsəz, görəcəksiniz ki, axırda da alacaqla, e, deməli 25də 26. Aha, bunu da hesablasaq 25də 26. Fikir verin, baxın bura ilə bura gedir, bura ilə bura. Bir çək etap davam elədirsəz, görəcəksiniz ki, e, deməli hamsında belə, belə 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 ixtisarlar gedir. Məxrəcdən biri qalır. Burdan da sürətləndən biri qalır. Deməli yekun nəticə ki, 26 qalacaq. O da eləyəcək 13. Məsələn mən bu tiplərdə əslində 2-ni də çıxarda bilərdi. Ortaq vuruq üçün. Bu sadəcə məni qəbirə biraz uzanardı. Amma bu yolla birkə şey tap gedəndən sonra məntiqi tutmaq olur. Ə, sonra baxırıq 15-ə. 15 deməli ə, belə bir qayda var. Görsəsiz ki bunlar qarşılıqlı sadə ədədlər bu zaman amma niyəsini isbat eləmək lazımdır bu əslində və hansısa bir təcrübədən gəlir. Deməli, burada qarşılıqlı sadə ədədlər deyirsə, mütləq şəkildə əslində belə deyək də eyni məxrəcə gətirib burada nəyisə tapa bilərik. Qarşılıqlı sadə dediyinə görə baxın, deməli 8-i 5-i toplayım, b-nin yerinə yazın 13, sonra a-nın da yerinə yazarsınız 3 + 2 = 5. Deməli, B-miz oldu 13, A-mız oldu 5. 13-dən də 5 çıxanda cavabımız eləyər, deməli 8, yəni E variantı. Amma yenə deyirəm, bu hansısa əslində təlimdən gəlir. Əlbəttə ki, biz riyaziyyat müəllimləri olaraq biz bunu belə dəqiqdə isbat etməliyik. Bunun isbatı var əslində. İnşallah şərhər bölməsində Sancaran bunun isbatını amma bu tipləri görsəsaz belə eləyə bilərsiz. E, sonra baxaqın 16-cı 16 sual. 16-cı sualda vələ gəlir bax burada 2-ni ortaq vuruq kimi çıxartmaq e, daha çox işimizə yarayacaq. 2-ləri çıxardıq ki, 2 üstü neçəsə yaransın. E, sonra da həll eləyək. Qoy görüm burada da vur 5-li yoxsa nədir? Desəm burada heçnin yoxdur. Aha. Sağ heçnin yoxdur bu heç nədir. İndi başlayaq onu eləyək. Görək 2-ni çıxartsaq nə alacağıq? 2-ni <laughs> ortaq vuruq kimi çıxartsaq birinci də yaranacaq nə qədər? E, deməli 2 çıxartsam yerdə nə qalır? 1 - s deməli 1/4. Sonra bu birindən baxın hər birindən bir dənə 2 çıxarıram. Burdan 2-ni çıxartsam yerdə nə qalacaq? Yerdə qalacaq 1 - 9/1. Baxın bura da bir dənə 2 yazdım. Buradan 2-ni çıxartsam, yerdən nə qalacaq? 1 - 16/1. Həqiqətən də baxın, 1 - 16/1, 2-ni çıxartmamışam. Təzən vurub atsam 2 - 8/1 alacam da. Sadə bir məntiq işlədirik burada. Sonra davam eləyək. Deməli nöqtə nöqtə qoyaq sonra 2-ni çıxartsam, yenə də baxın, burdan da bir 2 iki çıxardıram. 2-ni çıxartsam yerdə nə qalır? 1 - 225-də 1. Fikir verirsinizsə, müxtasar vurma yoxdur. Nədirsə, elə bir şey gələcək. Burdan da bir də, burdan da bir 2 çıxardırıq və 1 çıxılsın. 2-ni çıxartsam ə 256 qalar məxrəcdə, burada da 1 qalar. Aha, əla. Hə,sa bir müxtəsər vurma düsturu mən görürəm, amma burada ikilərin sayını da bilmək lazımdır. Gəlin görək neçə dənə 2ni biz ortaq vuruq olaraq çıxartdıq. Onu tapaq. Mhm. Mm görək neçə dənə 2 çıxartmışıq. Gəlin biraz ə, sadələşdirək, sonra baxacağıq, görəcəyik nə sə 2 çıxartmışıq. Baxın, 2 vurulsun. Bax buradan belə bir kəssik çəkək. 2 vurulsun 1 - 4/1-i nətər yazıram 1 - 1/1 + 1/1. Baxın 1 - 4/1 yazıram 1, 1 e, deməli - 1/1 1 e, + 1/1. Bunları da hesablasam olacaq nə? 2/1 vurulsun 2/3 ala. Sonra e, vurulsun 1 - 9/1 yazıram 1 - 1/1 1 + 1/1. 1, 1 - 1/1-imiz nə qədər eləyir? Eləyir e, 3/2 1 + 1/3 isə eləyir 3də deməli 4. Yaxşı, bura qədər də gəldik. Vurulsun. Sonra 16də 1 yazaram. 1 - 1/4, 1 + 1/4. 1, 1 - 1/4-ümüz nə qədər eləyər? 4də 3. 1 + 1/4-ümüz isə eləyər 4də 5. Bura qədər də ala. Nöqtə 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 qoyaq. Ə, sonra mənə nə deyir orada? 2. Deməli, yarana 1 - 225də 1. O da 225 15-in kvadratı deyilmi? 1-dən çıxsaq 15-də biri elyər. E, deməli 15-də nə qədər 1-dən e, çıxsaq 15-də biri 15-də e, 14 elyər 15 də. 15-də 14 vurulsun. Aha. 1-in e, də üstə 15-də 1 gəlsə elyər 15-də 16. Ala. 15-də 16 ə də vurulsun. Deməli, 1-dən 256-nı da yazıram 16-da 1-in kvadratı kimi də. 1 - 16-da 1. El yar 16-da 15 vurulsun 16-da 17. Yaxşı. İndi müəllimlər, bu 2-dən də neçə dənə çıxartdıq? Baxın, -dən 1/2-dən 16-da 1-ə qədər. Getdiksə, deməli biz bundan 15 dənəsini çıxartdıq da. Bu hər birinə 2 vuruqlar çıxartdıq. Ona görə 2 * 15 yazaram bura. Nə? Çünki mən 2-lərin sayını bilmirdim axı, burdan tapdım. İndi gəlin bunları həll eləyək. Bunları həll eləsaz, diqqətlə baxın. Bax görəcəksiniz ki, bax 3 getdi, bu getdi. Bu getdi, bu getdi. Gəlin başqa karandaşla eləyim bunu. Aha. Sonra bu 4 getdi, bu getdi. Bu getdi, bu getdi. Sonra, sonra diqqətlə baxaq. Bu 15 getdi, bura getdi və nəticədən nə qalır əlimizdə? Nə qalır? Onura baxaq. Bu 16 gedir. Bu 16 gedir. Və diqqətlə baxsaq, diqqətlə baxasaz, bu ortadakıların hamısı gedir. Yerdə qalır, yerdə qalır nə? Deməli 2 istidir, 4 istidir. Neçə qalır? Qoy baxaq. 2 2-lər də gedəcəyis əslində burada. Qoy görüm burada nəyisə səhvis eləmədim. 2 üstü 3, 2 üstü 7. Aha, bunlar gedəcəklər də, bəli getməlidirlər əslində. Sonra 14-lə də, baxın, bu 1/2-nə də, də belədəkdə. Bu 14 burdan da gedəcək, burdan da gedəcək. Diqqətlə baxın, məndə yer çatmadı. Və yekunda qalacaq nə? Yekunda sürətdə qalır. Deməli 2 üstü 15 vurulsun 1 bölək. Baxın, ortdaşların hamısı yedir demək olar ki. 1 bölünsün deməli sürət burada da 17 qalır. Hamısı gedir. Belə deyil, də yəni 1 məxəlcədən gəlir sürətdən. İndi burada qaldı 17 və məxəlcədə də qalır 2 üstü 5. Diqqətlə siz hesablasaz, indi mənim yerim çatmadı. Yəni gediş budur. 2 üstü 5 bu yarandı sürətdə. İndi baxın, sürətdən nə qaldı? Deməli 2 üstü 10 vurulsun 17 bölünsün 17 vuraq 2 üstdə 6. Baxın, bu 17-lər gedər. 2 üstdə 10 da 2 üstdə 6-ya böləndə cavab eləyər 2 üstdə 4. 2 üstdə 4-ümüz də nə qədər eləyir? 2 üstdə 4-ümüz də eləyər 16. Demə 16-cı sualda cavabımız olur E variantı. Baxın yenə bu bunları açsa, sadəcə mənim yerim qalmadı, tam axıra qədər yazam. Yəni bunları bucbur açıp həll etsəsiz, yəni cavabı alacaqsınız. 2 üstdə 15-i belə deyək, mötərizə xaricinə çıxartdıq. O birləri də müxtəsərə görə açırıq. 1/2, 1/3 sonra 32, 34 baxacaqsınız ki, ixtisar getdilər. Burdan qalır 105, digər tərəfdən də qalır 205-də, yəni 32-də 17 -də qalır. Sonra da başlayıb həll edirik bunları, ixtisar edirik, yəni. Sonra baxaq 17-ci sualımıza. 17-ci sualımız belədir. Deyir ki, 17-də. Sərdar bir işi 10 günə, Hüseyn 16 günə, Həsən 8 günə. Mən bunlar üçün həmişə xayal ədəd götürürəm. Xayal ədədi necə eləyəcəm? Deməli 8, 10 və 16-nın əkobunu taparam. Əliyar 80. İşi 80 götürürəm. Gəlin görək Sərdar nə, belə deyək də 80 detal olsun. Bir günə neçə detal hazırlayır? 80-i 10-a bölsəm 8 detal. 8 detallı hazırlayır kim? Sərdar. Sonra 80-ni bölərəm 16-ya, el yar 5. 5 detallı kim hazırlayır? Hüseyn. Bura yazsaq Hüseyn. Sonra 80-ni bölürəm 8-ə, el yar 10 detal. 10 detallı da kim eləyir? Deməli Həsən eləyir. Yaxşı bura yazaq Həsən. Aha, indi mənə nə soruşur? Deyir ki, Sərdar və Hüseyn 5 gün işlədikdən sonra, baxın, Sərdarla Hüseyn 5 gün işləyirlər. Gəlin görək neçə dətalımız gedir. 5 * 8, axı Sərdar bir günə 8 dətalı idi. Üstə gələk, Hüseyn 5 * 5. Nə qədər dətalımız gedir? 40 + 25, 65 dətal getdi. Yerdə nə qədər dətal qalır? 80 - 65, 15 dətal qalır. Aha, e, deyir ki, işlədikdən sonra qalan işi Hüseyn və Həsən yerinə yerinə e, deyir ki, Sərdar və Hüseyn 5 gün işlədikdən sonra hmm, Sərdar və Hüseyn 5 gün işlədikdən sonra qalan işi Hüseyn və Həsən yerinə iş neçə günə e, yerinə yetirildi. Deməli, e, belə deyək də, Hüseyn və Həsən. Baxın, Hüseyn, Həsən. Budur. Deməli bizim də 15 detallımız qalıb. Bu 15 detallı da ki bu uşaqlar neçə günə qutarılar? Əlbəttə ki, bircə günə bu ikisi də birlikdə bunu qutarırlar. Əvvəl neçə gün işləmişlər? Əvvəl işləmişlər 5 gün, Sərlər və Həsən 5 gün işləmişdi. Hüseynlə də Həsən bircə gün işdir. 5 gün üstə gəlsin 1 gün cavab verir 6 gün oldu, B variantı. Əslində mən bunu ə, belə də deyək də ibtidai yolla həll elədim, xeyal ədətlə. Yəni x y-dan qaçdım belə deyək. Sonra 18-ə deyir x-ın 70-dən böyük olmayan natural qiymətləri üçün x tosun x+3 şərtlərinin necəsi ixtisar olunmayandır. Və görək gəlin verəliyək daha özümüzdən bir çıq ədəd verək, məntiqi tutaq. Məsələn x-a 1 versəm, nəçə eləyər? 1/4, x-a 2 versəm, eləyər deməli 5/3, x-a deməli 3 versəm eləyər 6d3 x-a 4 versəm el yar 7d4. Aha. Mən elə gəlir ki, mən məntiqi tutdum artıq. Baxın, e, hətta 5 versəm, məsələn, baxın, e, gəlin verək 5. Deyəsə ixtisar olunmayandır. 5 versəm alaram, ə, deməli 8d5, 6 versəm ə, alaram 9.6. Fikir verirsinizmi, müəllimlər? Deməli, mən cüt addatlar verən kimi burada ixtisar olunma görürəm. Hardasa ixtisar olunma var. Diqqətlə baxın. Deməli, neçə verdim mən burada? 1 verəndə 4də 1 aldım, 2 verəndə 5də 2 aldım, 3 verəndə 6da 3 aldım. İxtisara elə olundu. Sonra 6 verəndə, a, diqqətlə baxın. 3-ə bölündən ədədlər verən kimi tez ixtisar olunan bir kəsr alıram. Digər bir etapda gedək tam tutaqda məntiqi. Məsələn 9 versəm x-a alıram 12-də 9. Digər hallarda fikir verisinizm heç birində ixtisar olunmadı. Deməli onda mən 70-ə qədər özü naturaldir. 3-ə bölündən ədədlərin sayını tapacam ə deyək ki, natural kimi böyük olmayan x-in 70-dən böyük olmayan kəsrlərindən neçəsi ixtisar olunmayandır? Aha. İndi görə nə edəcəm? Mən tapdım ki, etablarım 3-üymiş. 70-i bölürəm 3-ə, nə qədər eləyir 73-ə böləndə, deməli 223 eləyir. Aha, 23 dənəsində 3-ə bölünən ədədlər versəm ixtisar gedəcək 23 dənəsində. Lakin, lakin ə, bir şərt də var burada. İndi gəlin belə eləyək axı bizən soruşur ixtisar olunmayan. Mən 23-ü 3-ə böləndən versəm ixtisar olunmaz. Deməli onda mən 70-də natural deildilə. 70-də 23-ü çıxaram, cavab eləyər 47. Deməli 47-sində bu olacaq nə? İxtisar olunmayan. Diqqətlə baxdınızmı? Bir-iki etapda qiymət verdim, məntiqi tutdum. Yəni siz də belə işləyə bilərsiniz, mən elə gəlir. 19-cu suala baxıram. Ya Allah, artıq bitiririk. Ə də məla 19-cu sualda deyir x-ın 50-dən böyük olmayan natural qiymətləri üçün kəsrlərin neçəsi ixtisar olmayandır. Gəlin x-a 1 verək. 1 versəm alıram 5/1. 2 versəm alıram 6/2. 3 versəm 7/4. Yəni 4 versəm alıram 8/4. 5 versəm alıram 9/5. 6 versəm alıram 10/6. Fikir verirsinizmi? Asan keçəbönün ədədləri verən kimi ixtisar olunma getdi. Diqqətlə baxdınız. Deməli onda bizdən də soruşur olunmayın, va diqqətli olun. Deməli mən 50-yə qədər keçəbönün ədədlərinin sayını tapacağam. 50-ni böləcəm 2-yə. Nə edirəm ki, say düsturunu elədim. Məsələn, deyir birdən 50-yə qədər keçəbönün ədədlərinin sayı təbii ki 50-ni 2-yə bölün, bizə qalıq maraqlı deyil, 25 dənədir. Əndə məndə deyir ixtisar olunmayandır. Gəlin onda 50-dən 25-ni çıxağın, elə yerdə qalsın 25-i. Deməli 25 dənəsində cütləri versən ixtisar olunacaq. Baxın isbata da budur. Lakin yerdə qalandı ixtisar olunmayacaq. Ona görə cavab olur B variantı. Sonra gəlin baxaq 20-ci suala. 20-ci sualda baxın sanki sonsuzluğa doğru gedir. Əslində bu xassə limitdən gəlir. Gəlin amma bunu belə yazaq da. Bura bir x deyək. Əslində bu tiplərdən güvəndə də var və bərabər eləyək x-a. Bunu həll eləsək x-da ortaq məxrəcimiz nə olacaq? 4x + 5 = x-a. Bunu da çarpaz vurub həll eləsək x kvadrati bərabər olar 4x + 5-ə və x kvadrati - 4x - 5 bərabər olur 0-a. Vieta görə gəlin bunu vuruqlara ayıraq. O hansı ədəddə vuranda -5, toplayanda -4? Əlbəttə ki, -5 ilə 1-dir və köklərimizi taparsaq, 1 olacaq, -5 ilə +1. Aha, 1 olacaq, +5, digəri olacaq -1. Yəni sıfıra çevirən qiymətlərlə ə, və bizdən nə soruşur orada? ifadəsinin dəyərini tapın. Əlbəttə ki, bu müsbət ədəddə olmalı idi. Ona görə də ifadəmizin qiyməti olacaq müsbət, ə, deməli 5. Deməli cavab oldu 20-də E variantı. Aha, müəllimlər, bura qədər deməli 20 sualımızın izahı bitdi. Şükürlər olsun. Bir dənə 16-cı sualda mənim yerim çatmadı deyə biraz həlim desəm, biraz yarımçıq kimi qaldı. Amma mən elə gəlir ki, tam anlayırsınız. Orda mən nəyin məqsədim? İkini çıxartdım, müxtəsər yaratdım və başladım həll etməyə sonrakı misallarımız da qəşəngcə izah olundu. İnşallah ki, şərhlərinizi əsircəməzsiniz. Kanalımıza abunə olarsınız, digər videolardan da xəbərdar olarsınız. Sağ olun, növlər, sağlamlıqla qalın. Gecəniz xeyir qalsın.